Salam hörmətli izləyicilərimiz, Saray qəsbəsində dəyərindən qat-qat ucuz qiymətə satışa çıxarılan villa ilə qarşınızdayıq. 3 mərtəbə villadır, tam təmirli villadır. 6 sot torpağın içində, əsas ana mərkəzi yolun yaxınlığında əla bir variant hörmətli izləyicilərimiz. Sizi inandırıram, bu qiymətə sarayda belə bir variant tapmaq mümkün deyil. Gəlirik, bu da ikinci yeri, bir setkası burada. Belə bir setka ayırıb, burada baxa bilərsiniz, təbadüs əşyaları yığırlar. İnşallah muhabbet heyetinde var, öz kaydasında. Burada alabilir, mesela sanuzeli var. Evin bütün her demek olan otaklarının balkonu var. Onu qeyd edirəm, balkon mühüm bir şeydir, hörmətli izləyicilərimiz. Hörmətli yani şəxsi özünə tikilmiş villadır. Bütün hər bir şeylə işıqlanmasına qədər hər bir şey qaydasındadır. Paket sənəd 600 kubçalı mərkəzi ana yolun üstündə dəyərindən qat-qat ucuz qiymətə satışa çıxarılır. Hörmətli izləyicilərimiz, real alıcı olacaq qiymətdə razılaşmaq olsa. Yəni ərzinin satıldığına görə inşallah Allah alanını da satanda xeyir versin. Genişlik fikirlərə dərsiz, tavan hündürlüyü qaydasındadır, hörmətli izləyicilərimiz, hər bir şey qaydasındadır. Gəlin görək zala girin. Vallahi zala baxabilirik, hörmətli izləyicilərimiz. 3 dənə pəncərə, pərdələrə qədər qalır. Qardaş deyilə pərdələrə bir 4500 rahatlıq xərclənilir burada. 4500 pul xərclənilir. Tavan hündürlüyü, üstürlərinə qədər. Bütün əşyalar qalır. Bir dənə əşya bundan götürülməyəcək. İstəyir həyətdə, istəyir burada, heç bir əşya götürülməyəcək. Biz yerləmiz. Kondisioner nə qədər qalır? Mitsubishi kondisionerdir. Özünüz bilirsiniz, baxalı kondisionerdir. O da qalır. Vallahi ideal. Səs radiatorlardır. Daimi yaşamaq üçün idealdir. Qiyməti ucuz bir qiymətə verilir. Dəyərləriniz. Üç. Keçirik mətbaxdan dəyərləriniz. Məqbətdə hər şey qaydasındadır. Mebeli var, kondisioner də var, məqbətdə kondisioner də var. Gördüyünüz bütün bahalı mebellər, hamısı qalır. Qiymət də ki, yəni villa qiymətidir, yəni normal bu qiymətə verilir. Birinci mərtəbədə son üzərdir. Birər kimi koridordur. Burada kaf elementləri, hər bir şey qaydasındadır. Burada da bir dənə otaqdır, baxa bilərik. Otaq demək, sanuzeldir. Maşallah, bu nə qoyur? O böyük, çox böyük, hörmətli izləyicilərimiz. Hansısa qardaş dedi, 500 kvadrata yaxın ev. 500 kvadrat ev bu qiymətli sarayda yoxdur, inandırmışız. Nə mərdəkəndə var, nə heç yəni bu qədər məsuzda qiymətdə. İnşallah keçirik ikinci mərtəbəyə tanış olmağa. Hər bir yerdə söz olmaz, hörmətli izləyicilərimiz. Təmin də yüksək səviyyədə, əla bir səviyyədədir. Nə rəşanın eyniliyini ölçüldürüm. Burası sanki ən əsas mənimlə diqqətli çəkdir. Bu koridorun da balkonu var. Yəni balkondur da maşallah çoxdur. Girək üç bu otaqda. Bir də bir şey qeyd edin. Hamısı qoşadaşdır. Ara kəsmələr hamısı qoşadaşdır. Girin da. Maşallah. Əla səviyyədə. Aboyda hər bir şey qaydasında. Yer qaydasındadır. Qardaş dedi, hadisi bir 4 dolar, 5 dolar tezi tədirdən çıxır. Yəni, bura bağ edir kimi istifadə edirlər. Amma indi daimi yaşamaq çığında bağ edir kimi ideyalıdır bura. Bir dənə yatan qanı burada. Maşallah pəncərələri çoxdur, işıqlı edir. Baxa bilərik, tavanı, hündürlüyü. Hündürlüyü haradasa 3 eşdatdır. İdeal hündürlüyü, 3 eşdat ideal hündürlüyüdür. Deməli, kesin növbəti qatıda. Burada taxtı, şifaneli, bu əşyalar gördüyünüz əşyaların hamısı qalır hörmətli izləyicilərimiz. Bir də mənim çox sevdiyim hörmətli izləyicilər, balkonda. Bir də balkona çıxar. Bu evin balkonundan yoxdur. Baxa bilərik, hörmətli izləyicilərimiz. Gözəl bir variant. Gözəl bir variantdır. Şüşələr də ki, zirqanidir. İçərini göstərməyən şüşələrdəndir. Hamısı içərini göstərməyir. Qiyməti əlim yandıdadır, təcili satılır, yəni qiymət edir. Sizləndə edirəm.
Vallahi kıymeti arada buldu. Böyle bak biz verdiler. Kıymet arada buldu. Şimdi bir daha bokmak kaldı. Kimseye bokan bulmak. Ama sola. Ama sola. Sola. Burada növbəti bir yatağı kaldı. Dördüncü yatağı kaldı. Buranın da balkonu var, qeyd edirəm. Buranın da balkonu var. Bütün gördüyünüz bəşyalar saxlandı. Hər bir şey, əla bir səviyyədə görmək izləyicilərimiz. Vay maşallah. Buranın da balkonu var. Hər bir görmək izləyicilərimiz. Balkon maşallah burada bol. Baxa bilərik. Balkon maşallah burada bol. Hələ yuxarısında da balkon var. Bir dənə zəhmət olmasa oraya götür. Baxsınlar. Burada mansarın da balkonu var hələ. Vallahi yani bu evi almağa, villanı almağa dəyər. Mən hələ bu qiymətə villa görməmişdim. Bir şey qeyd edeyim. Ara kəsmələri dediyim boşadaş, pürüz mərtəbələr arası monolit betondur. O da möhkəmliyinə zəmanət verir. Keçirik növbəti üçüncü mərtəbəyə. Vallahi burada gəz, gəz maşallah. Hörmətli izləyicilər, bura baxa bilərsiniz. Geniş bir baxa bilərsiniz. Belə bir şey görürük. Bunlar ideal oynamağa, tenis oynaması ideal bir yerdir. Dostlar iş gəlir, banket gəlir, bizim idealdir. 3 dənə balkonu var, hörmətli izləyicilər. 3 dənə balkonu var. Vay maşallah, bir dənə balkon burada. Bir dənə baxmağa, bir dənə balkon burada. Marşrut gördüyünüz kimi, baxın. Bu Bakı Sumqayıt yoludur. Marşrut düz qapısından keçir. Yəni bura ana yola da yaxındır. Yeri belə bir yerdir. Ucuz qiymətə verilir bizlərdən. Ucuz qiymətə verilir. Hamısı yüksək səviyyədə olunur. 3 il 4 il əvvəl təmirdən çıxıb. Yəni bura əlavə təmirə ehtiyacı yoxdur. Bir dənə daha silsələ hamısının yetişiklerine kadar. Bu kadar bir şapka taktasız alır. Yani hayatına da bakabilir görmek izleyicilerimiz. Hayatına bakabilir, hiç söz bulabilir mesela hayatına. Beşe bir hayat görmek izleyicilerimiz. Bu villa təzili, bazar qiymətini düz satılır. Riyal alıcılar, yüksün, zəngirəsin.